Uzun illər xalq artisti Səməd Səmədovun duet ortağı, hazırda solo karyerasını davam etdirən müğəni Sevda Əliqızı ATV telekanalında yayımlanan 7 canlı axşam şousunda qalmaqallı açıqlamaları ilə gündəmə gəlib. Qalanews.com saytı xəbər verir ki, sənətçi zərflərdən çıxan sözləri monitorda fotosu əks olunan hansı sənət nümayəndəsinə aid olduğunu müəyyən etməli olub. Zərfdən çıxan kimillə duet oxumasın sualına Sevdanın cavabı sərt olub. Səməd Səmədovla 15 il duet oxumuşam, bundan sonra onunla bir yerdə çıxış etmərəm. Səməd haqqımı itirəm də onunla düşmən deyiləm, danışırıq. Amma onunla bir araya gəlib duet ifa etmərəm. 15 il ərzində illərin buca getdi. Bu illər ərzində başqa işlər görə bilərdim. Gərək heç kimlə duet oxumazdım. Necə əvvəldən sola çıxış edirdim, gərək elə də davam edərdim. Çox heyifslənirəm. Qeydədəki ikilinin arasında yaranan qalmaqala səbəb xalq artisti Səməd Səmədovun Sevda Əliqızı barədə müsahibələrin birində söylədiyi "Sevda qocalıb, mən onunla oxuya bilmərəm" kəlmələri olub.